Azərbaycanda fəaliyyət göstərən fransız iş adamı Martin Ryan, Fransanın Tuluza şəhərində fəaliyyət göstərən Jean Mermoz Tədqiqat və Təhlil Dərnəyinə müsahibəsində Azərbaycan torpaqlarının Ermənistan tərəfindən 30 illik işğalından danışıb. Müsahibədə tarixə nəzər salan Martin Ryan Qarabağ ermənilərin köçürülməsindən, Qarabağın, Yerevanın Azərbaycan xanlıqları olmasından bəhs edib. 1921-ci il sənədini paylaşan iş adamı Qarabağın Azərbaycan ərazisi olduğunu göstərib. Bildirib ki, Sovetlər Birliyi Ermənistan vasitəsilə parçala və hökm sür siyasəti həyata keçirilib. Vurgulanıb ki, ermənilər regionda qədim zamanlardan yaşadıqlarını iddia etsələr də, hətta Ermənistanın özündə belə bütün toponimlər türk mənşəlidir. Zəngəzurda da azərbaycanlılar yaşayıblar. Martin Ryan 30 il ərzində iqtisadiyyatını inkişaf etdirən, eləcə də güclü ordu quruculuğuna nail olan Azərbaycanın ötən il yaranmış şəraitindən yararlanaraq torpaqlarını erməni işğalından azad etdiyini bildirib. O qeyd edib ki, Azərbaycan məcburi köçkünlərin doğma yurdlarına qaytarılmasına hazırlaşır. Azad edilmiş ərazilərdə bu məqsədlə geniş miqyaslı quruculuq işləri başlayıb. Həmçinin qeyd olunub ki, Zəngəzur dəhlizinin açılması regionun, o cümlədən Ermənistanın inkişafına böyük töhfələr verəcək.